Salam əzizləyicilər, hər birinizə xoş gördük. Bu günlərim bir cür xəmirdən müxtəlif cür peçeniyələr hazırlayacağım. Bunun üçün qabımızın içərisinə 2 ədəd ağlı sarılı yumurtanı əlavə etdik. 1 stəkan yarım şəkər tozunu əlavə edirik. Gördüyünüz kimi 1 stəkan yarım şəkər tozunu əlavə etdik. Daha sonra 1 stəkan qatığın içərisinə 1 çay qaşığı çayna soda kənarda qatığımızı köpürdürük. Soda vasitəsilə sonra qarışımın içərisinə əlavə edirik. Daha sonra bir dolu stəkan qarğıdalı yağı, duru qarğıdalı yağı əlavə edirik. Bir ədəd vanil əlavə edirik, şəkərli vanil. Bunları yaxşıca qarışdırırıq. Sonra unumuzu azad hissə-hissə əlavə edib xəmir hazırlayırıq. Gördüyünüz kimi xəmirimiz hazırdır. Nə bərk olmur, nə də çox boş olmur. Bu cür bizim xəmirimiz alınmalıdır. Daha sonra xəmirimizi yağa batırıb, bu cür kündələr tuturuq. Peçeniyələrimizi hazırlamaq üçün. Gördüyünüz kimi bu cür kündələr tutduq. Ölçüsü bu qədər olmalıdır, təxmini yumurta boyda. Sonra belə bir başlıq götürmüşük. Onu kakaoya batırıb, baş hissəsini xəmirimizin üzərinə bu cür bəzəklər salıb göbərək peçeniyəsi hazırladıq. Daha sonra yenidən kündələr etdik. Həmin kündələrin üzərinə də yumurta sarısı çəkirik. Sonra üzərinə şəkər tozu əlavə edib bu peçeniyələrimizi də bu cür hazırlayırıq. Sonra bir listini də yenə kündələr etdik. Onun da üzərinə yumurta sarısı çəkdik. Daha sonra bıçaq götürüb bıçaq vasitəsilə bu cür naxışlar salırıq. Bu cür listimizi də, üçüncü listimizdir, bu cür peçeniyələr hazırlayırıq. Siz istəsəz bir cür peçeniyə edə bilərsiniz. İndi isə yenidən yenə kündələr götürdük və bunların da üzərinə çəngəl vasitəsilə bu cür naxışlar sarı peçeniyələrimizi hazırlayırıq. Mən demək olar ki, 2 ədəd yumurtadan 4 cür peçeniyələr hazırladım. Həqiqətən də çox sərfəli, dadlı, ləzzətli, süfrələrinizi bəzəyəcək peçeniyələrdir. Hər bir xanımın hazırlaya biləcəyi və evdə olan ərzaqlardan hazırlayacağı bir şirniyyatdır. Əmin edim ki, sizi bir xəmirdən olduğunu heç kəs bilməyəcək, sanki başqa-başqa xəmirlərdən hazırlanan peçeniyələrdir. Artıq bizim peçeniyələrimizin hər biri bişdi, gördüyünüz kimi. Budur bizim bu göbələk peçeniyəsidir. Çox ləzzətli, gözəl, həqiqətən də göbələyə oxşuyur, gördüyünüz kimi. İstəsəz, hamısını bundan edə bilərsiniz. Çox gözəl alınmışdı peçeniyələrimiz. Hə, görürsünüz, elə bir göbələkdir. Bu da alt hissəsidir. İç görüntüsünə də baxın, görürsünüz, içi də dənə var da. 1 qram çeylik qalmayıb, çox ləzzətli idi. Bu peçeniyələrimizi də hərəsindən bir az qabımızın içərisinə yerləşdirib süfrəmizə veririk. Gördüyünüz kimi bu peçeniyələrimiz də bu cürdür. Əgər bəyəndinizsə sizlər də hazırlayın, like edin, təşəkkür edirəm.